Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Prezident İlham Əliyevin uğurlu sosial islahatlar programının pensiya təminatı sistemini də əhatə edir. Son 5 ildə Azərbaycanda artıq 4-cü sosial islahat paketi icra olunub. Bu ilin əvvəlindən əmək haqqı və sosial ödənişlərdə növbəti artımlar olub. Modern Az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Avropa İttifaqının Azərbaycanda pensiya islahatlarına dəstək Faza 2 Twin Linux layihəsinin açılış mərasimində çıxışı zamanı deyib. Onun sözlərinə görə son 5 ildə sosial ödənişlərdəki artımlara o cümlədən minimum pensiyada 2,5 dəfə, orta aylık pensiyada 80% artıma nail olunub. Nazir pensiya sistemində humanist yanaşmaların tədbiqi, sosial təminatın əhatə dairəsinin genişləndirilməsi istiqamətində atılan addımları qeyd edib. O, 2019-cu ilin əvvəlindən pensiya, müavinət və təqaüdlərinin avtomatlaşdırılmış qaydada proaktiv təyinatına başlandığını, ötən dövrdə həmin sosial təminat növləri üzrə 500 min, o cümlədən pensiya üzrə 71 min proaktiv təyinatın həyata keçirildiyini bildirib.